həyatı bir günün içində dəyişdi. Artıq ağrılara dözə bilməyən Əfşan həyat verilişinə nələri etiraf elədi? İstəyirəm ki, dializdən çıxım. Dünya işığı ilə sınağa çəkilən Elmara təcili kömək lazımdır. İstəyirəm ki, mən ali məktəbə qəbul olum. Nə zamansa o ulduz həyatı yaşayırdı. İndi isə o xeyirxah insanlardan dəstək gözləyir. Həyat bu axşam saat 22:15-də.